Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün sizə Xırdalanda belə bir 3 otaqlı tam təmirli həyət evi çəkib təqdim edirəm. Hal-hazırda evimizin çöldən görünüşünü çəkirəm, belə bir görünüşü var. Daxil oluruq evimizin həyətinə. Bura evimizin həyətidir. Belə bir gözəl həyəti var. Burada kombin aparatı quraşdırılıb. Qazı, suyu, ışığı hamısı qaydasındadır. Marşrut evin haradasa 20 metrliyindən keçir. Pləkanlar gördüyünüz kimi mərmərdir. Qalxırıq evimizə. Qalxırıq evimizə. Buraya evimizin dəhlizidir. Dəhlizdən sağda yerləşir evimizin mətbəxi. Gördüyünüz mətbəx mebeli qalacaq, götürülməyəcək. Evdə demək olar ki, bütün əşyalar qalacaq. Bizdə yəni elektrik tavardan başqa. Yəni xalda enikdir, paltar, yandır, bunlar götürüləcək, amma qalan əşyalar qalacaq. İnkəsə evin öbür otaqlarını çəkim, təqdim edim sizə. Burada sağda yerləşir evimizin sanitar qovşağı. Buraya evimizin yataq otaqlarından biridir. Gördüyünüz kimi gözəl zövqlə təmir olunub. Bütün bu gördüyünüz əşyalar qalacaq, götürülməyəcək. Burada yerləşir evimizin İkinci otağı. Bu bütün gördüyünüz mebellər qalacaq, götürülməyəcək. Burada isə yerləşir evimizin üçüncü otağı. Bura qonaq otağı kimi nəzərdə tutulub. Burası üçün tam təmirli, gözəl evdir. Qiymət 56 min manata təklif olunur. Real müştəriyə indirim olunacaq. Gördüyünüz kondisioner də qalacaq, götürülməyəcək. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışda eviniz varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, var olun.